Fəlakətin verilişinə getməsəm, bu laf fəlakət olacaq. Sənətə ikinci dəfə gəlsəydiniz, müğənni olardınız. Mən belə standart şablon suallar vermirəm, ha, qurban olum. Mənim suallarım başqa cürdür. Eyüb Yaqubov müəllim, həyata üçüncü dəfə gəlsəydiniz, müğənni olardınız. Bir dənə mənə baxın, görün, mənə baxanda ilhamlanıb hansı mahnını oxuyarsın? Sənə baxanda... Bax, qurban olum. Seyir papuqa gedər. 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 Verməsə idilər, daha yaxşı olardı. İndi o da... Onu kim yayıb, Eyüb müəllim? Deyin, adım buradan çəkin, bir avr eləyim. Tez xoşa gələn, tez də yaddan çıxır. İnstagramla gələn, TikTokla gedər. Xüsusi sponsorlar Bizon Enerji. Evin az. Sponsorlar FAV avtomobilləri, Patron tumları, Ankylor boğaz spreyi, Təbəssüm çayı, Təşkilatı dəstək, Kasap döner.